Hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləyiciləri. Xırdalanda dayanacağa yaxın belə bir 3 otaqlı həyət evi satışdadır. Ev tam təmirli vəziyyətdədir. Evin də torpağın da sənədləri tam qaydasındadır. Notarial qaydada alqı-satqıya gediləcək və ipoteka ilə də bu ev asanlıqla əldə etmək olar. Qeyd etdim ki, ev tam təmirli vəziyyətdədir və yalnız evin bax bu üst görünüşdə divarlarında fasad emulsiyası vurulması qalıbdır ki, onu da vurub tam təhvil verirlər. Ev kürsülüdür, kanalizasiya sistemi mərkəzidir, qaz, su, işıq daimidir, sayğacların hər biri qoyulubdur. Kombi aparat üstündə yer hazır vəziyyətdə, zirzəmisi var. Bax, evin bu yan tərəfində də belə bir yer saxlanılıb və buradan da alıcı istədiyi kimi yəni, istifadə edə bilər. Həyətinə maşın girir, yəni iki maşın rahatlıqla həyətinə yerləşir. Qeyd etdiyim kimi ev kürsülüdür. Evə daxil olduqda geniş bir dəhlizi, otaqlar da genişdir, kifayət qədər çox genişdir otaqlar. Burada sağ tərəfdə geniş bir mətbəxi yerləşir. Döşəməsi göründüyü kimi taxtadır və lak vurulubdur. Çox geniş mətbəxi var. Mətbəx mebeli üstündə yeri hazır vəziyyətdə saxlanılıb. Bax burada isə zal otağı. Geniş bir zal otağı yerləşir. TV üçün işıq xətti çəkilib, kondisioner üçün də işıq xətti çəkilibdir. Otaqların da göründüyü kimi pəncərələrin qarşısı kəsilməyibdir. Burada isə bir yataq otağı. Geniş bir yataq otağıdır. Otaqlar kifayət qədər genişdir. Yəni geniş otaqlı evlər axtaranlar bu evi yəni baxmalarını məsləhət görərdim. Bir daha qeyd edim ki, sənədlər də tam qaydasındadır. Burası üçüncü bir otaqdır, ikinci yataq otağı və hamam otağı. Metlaq kafeli. Aksesuarlar alıcı və satıcı arasında razılaşma yolu ilə qoyula bilər. Bir daha qeyd edim, evin də torpağın da sənədləri tam qaydasındadır. Evin başlanğıc qiyməti 95 min manat deyilir. Real alıcıya endirim olunacaqdır.